Xurma ağacları var idi həyatımızda. Xurmalar da tökülüb yerdə qalmışdı. Elə bir yetişmişdi. Bir iki dənə də o yetişmiş xurmadan ağacın üstündə var idi. Öz-özümə dedim ki, çıxım ağacdan dərim. Çıxım ağacın üstünə dərim onu. Çıxdım ağaca, ağacın budağı nazik, qırıldı, gəldim yerə, boynum sındımı, zədələn. Apardılar məni xəstəxanaya, getdim, oradan müalicə oldum. Belə boyuna bir şey bağlayırlar, tərpədə bilmirsən, başı gəlib belə tərpədəsin. O vəziyyətdə gəlmişəm evə, hələ ki müalicəm evdə davam edəcək. Yatıram evdə, həmin o Arif dedi ki, o xurmalardan 200 dənə aparın verin ona. O xurma ki, mən onun üçün çıxmışdım. Mən də deyirəm ki, bu Arif adamdır, yəqin ki, mənim üçün şəfa var, bu xurmada bir nur var ki, mən yiyərəm, sağalaram. Elə həmin o xurma ki, onun üçün ağaca çıxmışdım, onu gətirib qoydular. Çox da yeməli də deyildi, vaxtı keçmiş idi. Da məcbur elədim ki, bu ağa deyib sənəsə burada bir hikmət